Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində gördüyünüz hissə Köhnə Bazar, tam mərkəzdə yeni tikili 17 mərtəbəli binanın 12-ci mərtəbəsində ümumi sahəsi 88 kvadrat olan 2 otaqlı 3 otağa düzəlmə mənzil təqdim eləyirəm. Təqdimatı mənzilimizin balkondan başladıq. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq vasitəsiz, 24 saat mühafizə, 2 lifti var. Mətbəxidir. Mənzil dövlət ipotekasına tam yararlı bir mənzildir. Belə bir mətbəximiz var. Şəxsi istisini təmir edilmiş bir mənzildir. Mənzilimizin koridorudur. Bütün otaqların qapısı koridora açılır. Metlə olan istə istipoldur. Burada yerləşir geniş zalımız. Burada yerləşir sanitar qovşaq, aksesuarlar quraşdırılıb hazırdır. Burada yerləşir mənzilimizin uşaq yataq otağı. Burada isə böyük yataq otağı. Kombi sistemi var, mətbəx mebeli var. Hazır göstərişə mənzildir. Sənəd kupça. Bu otaqdan da mənzilimizin balkona çıxışdır. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.